İzleyiciler, bugün size Qəbələdə möhtəşəm bir arazi təqdim edəcəm. Arazi Qəbələdə Axundov küçəsi və İsmail Bəy Qutqaşınlı prospektlərinin arasındadır. Hər iki tərəfə çıxışı var. Arazi 40 sotdan ibarətdir. Böyle böyük, geniş arazidir. 40 sot tam sənətdir. Təklif olunur. Dağ mənzərəli, böyle dağ ətrafı dağlardır. İçərisində tikili var. Tikili ilə birlikdə təklif olunur. Sənədlər hamısı qaydasındadır. Həyətdə, ərazidə cavan ağaçlardır, meyvə ağaçları, alma ağaçlardır. Qəbələnin ən mənzərəli yerlərindəndir. Evlə birlikdə təklif olunur.